İdeal mağazalar şəbəkəsinin keçmiş sahibi İlqar İsmayilov həbs olunub. Bu barədə baş prokurorluqdan məlumat verilib. Bildirilib ki, istintaqla İlqar İsmayilovun 2011-2017-ci illərdə tutduğu vəzifəsindən sui-istifadə edərək 680 min manata yaxın məbləğdə pul vəsaitini mülkiyyətinə əsaslı şübhələr müəyyən olunub. İlqar İsmayilova Cinayət Məcəlləsinin 179.3.2-ci, yəni külli miqdarda mənimsəmə və ya israf etmə və 308.2-ci vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə təqsirli bilinərək Binəqədi rayon məhkəməsinin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. Kamil Əmirli, Baku TV